Həmsə də isə bu ikinci dərsim, İngilis dilinin 6-cı sinif sözlərindən artıq everyday expression, gündəlik ifadələrdir. Gəlin baxaq gündəlik ifadələrimizə. It was amazing. Hehtamizdir, hüsunkardır. Have a good time. Yaşlı vaxt keçirmək. That's great. Əla. This fish is great. Əla. Xoş arzularla. I am glad. Şadam. Really. Doğrudan, həqiqətən. That's fantastic. Əla. Don't touch. Toxunma. It's cool. Əla. Have nice day. xoş təhəttülər. Can, how can I help you? Sizə necə kömək edə bilərəm? To seize the day. Köhnəlik yada salmaq. Make lazy, tənbəlləşmə. It of one day, günü boşa keçirmək. Rarely, nadir hallarda. Walk in nature, təbiətdə gəzmək. Hourly around Ilboyu. That's the good chance. Əla şansdır. Can I have tea? Çay içə bilərsən? Which Great please. Büyük məmnuniyyətdəyəm. I am sorry. Çox üzr istəyirəm. Don't worry. Narahat olma. Shake hand. Əl verib görüşmək. No worrying. Giriş üçünə. Surprise so, flag. Bayraq qaldırmaq. I think. Məncə. I don't like. Mən elə düşünmürəm. It's enjoyable. Gözəldir, xoşdur. To acquire knowledge. Bilik qazanmaq. Whatever own. PCF nəticədəyik. Sorry, I can't eat sushi. Başlayın. Mən sədin eşdə bilmirəm. Can I have it tonight please? Amatomusa lüğəti verə bilərsiz? See you later. Sonra görüşərik. Görüşün see you soon. Təzliklə görüşərik. Bu günlük bu qədər. Əziz izləyicilərim, sağ olun, sağlamat qalın. Kanalıma abunə olmaq və videomda like eləməyi unutmayın.